kanınla tarih yazdın. Torpağın vərəqine. Bir damla düşüb qaldı qanından biletinə. O bir damla düşən qan qəlbi viran elədi. Bu zamansız gedişin başıma kül ələdi. Dolu dolu baxardın bu içi boş dünyaya. Xəyalda boylanırdın sən üçün çalınan toya. Xınası qanı ilə qarışan şəhid İlqar. Adın gəldikcə dilə. Qəlbi yandırıb yaxar. Gözündəki məsumluq Allahın əsəri idi. Yaşadın bir udumluq. Göylərin mələyi idi. Qanat çalıb ucaldın şəhadət zirvəsinə. Əbədi qəlbdə qaldın. Döndün eşq nəğməsinə.